Salam Röya Axşamlı seyir sizi və tamaşaçılarımız elə bu dinç və heç bir siyasi mahiyyəti olmayan ekoloji bir aksiyadan salamlayırıq. Gördüyünüz kimi bu aksiya ekoloji aksiya olmaqla yanaşı həm də Azərbaycanın belə deyək, musiqilərinin təqdim olunduğu, rəqs nümunələrimizin təqdim olunduğu dinç bir aksiyadır. Heç bir siyasi mahiyyət kəsb eləmir və bugün ərzində olan bir məlumatı mən istəyərdim sizin diqqətinizə çatdırım. Və Elşad, mən burada bir göyərçin gördüm, hansı ki az əvvəl, bax bu göyərçinlər, sülh rəmzi olan bu göyərçinlər havaya buraxıldı. Elə sizinlə birlikdə biz bu göyərçini də Azərbaycan televiziyasının canlı efirində havaya buraxacağıq. Və az əvvəl bu möhtəşəm mənzərənin şahidi olduq və onu da qeyd eləmək istəyirdim ki, bu gün orta saatlarında burada sülh məramlıların hansı təminat maşınlarının hərəkəti üçün şərait yaradıldı, avtomobillər buradan keçdilər. Amma burada aksiya iştirakçıları bildirirdilər ki, bizim üçün heç bir icazə verilmir ki, biz o avtomaşınları yoxlayaq. Bəlkə onun içərisində silah daşınır, bəlkə də nə daşınır. Amma bildirirlər ki, bizə dedilər ki, güya ki, ərzaq təminatı ilə bağlı həmin o sülh məramlara məxsus olan maşın getdi. Yenə bir daha qeyd edirəm ki, az əvvəl elə burada 44 günlük müharibənin rəmzi olaraq 44 ədəd bu cür ağ göyərçinlər səmaya buraxıldı. Hazırda da Şuşa səması Xankəndi, Laçın yolunda aksiyanın keçirildiyi məkanda bu göyərçinlər dövr vurmaqdadır. Elşad, orada ağacın üzərində ağ göyərçin, sülh rəmzi olan bir göyərçini siz tamaşaçılarımıza göstərmək mümkündürsə, zəhmət olmasa göstər. Və bəli, Röya, bax gördünüz kimi burada rəqs nümunələri xoş əhval ruhiyyə ilə bu aksiya davam edir. İştirakçılar bildirirlər ki, tələblərimiz yerinə yetirilməyincə buranı tərk etməyəcəyik. Tələblər isə nədən ibarətdir? Hansı ki, Xankəndi ərazisində Rusiyalı sülh məramlıların müvəqqəti yerləşdiyi, müvəqqəti nəzarət etdikləri ərazilərdə, müvəqqəti nəzarət etdikləri ərazilərdə bizim təbii sərvətlərimiz var. O təbii sərvətlərimiz talan olunur. Bu həmin təbii sərvətlərimiz Rusiyanın şirkətlərində adı orada hallanır və Fransaya məxsus şirkətlərində adı orada hallanır. Və hansı ki o mədənlərdə İranlı işçilər çalışır və bizim təbii sərvətimizi talan edirlər. Bax, Xankəndidən Laçına gedən yoldur. Bu yolla talıyırlar, daşıyırlar, aparırlar. Bu insanlar da ona etiraz edirlər ki, bu təbii sərvətlər Azərbaycanındır və Azərbaycan vətəndaşlarındır. Burada bir biz şuar da gördük ki, təbiətin, ekologiyanın milliyyəti yoxdur. Və bu təbii sərvətlər də ki, Azərbaycan vətəndaşlarına məxsusdur. Xankəndində yaşayan ermənilər də Azərbaycan vətəndaşlarıdır və buradakı da Azərbaycan vətəndaşlarıdır. Və bu təbii sərvətlərdən də Azərbaycan vətəndaşları istifadə etməlidir. Elə aksiya iştirakçılarından birinə yaxınlaşaq. Özünüzü təqdim edin və fikirlərinizi bildirin. Ülvi Qədir, mən də bu günlərim hər bir Azərbaycan üçün bu gündə özümə borc bildim burada olmağa. Çünki burada bir sülh çağırışı var və biraz öncə sizinlə qeyd etdiyiniz kimi biz havaya sülh simvol olan göyərçinlər bıraxdıq. Burada heç bir, belə deyək ki, yol kəsməkdən söhbət gedə bilməz. Bizi izləyən tamaşaçılara, bütün dünyaya yaşayan insanlara çatdırmaq istəyirəm buradan ki, burada heç bir yol kəsilməyibdir. Düşmən tərəfi, ermənilər bütün dünyaya bəyan edirlər ki, biz hansı bir humanitar yolu kəsmişik, düşmənin, belə deyək də, humanitar yolunu kəsərək onların xəstələrinin və digər humanitar təhcizatının qarşısını kəsmişik. Əksinə isə bu yalan bir məlumatdır, yalan bir informasiyadır. Mən buradan deyirəm bütün dünyaya, bütün dünya bilsin ki, biz burada ancaq ekoloji terrorə son deməyə gəlmişik, ekoloji talançılığa söz deməyə gəlmişik ki, bax bu günlərim 2 il ərzində, vətən müharibəsindən sonra 2 il ərzində hansı ki, hal-hazırda Rusiya sülh məramlarının nəzarətində olan bizim soydaşlarımız, bizim orada olan vətəndaşlarımız yaşayan ermənilərə yaşadığı ərazidə talançılıq olunur. Bir də orada olan bizim maddi mənəvi sərvətlərimiz üçüncü ölkə tərəfindən insanlara orada, belə deyək, orada dəvət olunmaqla dünyaya terrorçuluğa yol verilir. Onunla daşınır. Bu qətiyyən yol verilmək, buna etiraz eləməyə gəlmişik biz bura. Təşəkkür edir fikirlərinizə görə və əlbəttə ki, Röya, bir daha da elə siz aksiya iştirakçılarının dilindən də eşidirsiniz. Biz ötən buraxılışlarımızda tamaşaçılarımızın diqqətinə həmin aksiya iştirakçılarının fikirlərini təqdim etmişik, göstərmişik və eyni zamanda Azərbaycan televiziyasının sosial media hesabları vasitəsilə də siz bizi izləyə bilərsiniz, əziz tamaşaçılar. Birbaşa daimi çalışırıq ki, canlı bağlantılarda olaq. Bizim hələlik təqdim edəcəklərimiz bunlar idi. Əlavə sualınız varsa buyura bilərsiniz, cavablandırmağa hazırıq.